Bəs Bakı sakinləri nə düşünür? Birinci vitse prezidentin təyinatı ilə ölkə siyasətində nələr dəyişdi? Sorğunu izləyək. Olar, öyle bir şey değişir yoktu. Değişir ne diyeyim? Hemen yaşayış hemen değişir. Değişir yok. Görsünüz bütün yollar zaten çekilir, düzelir. Bu taksiyon razıyız. Bir babaca pensiyadan razıyız, kurtardı. Kalan şeyler her şey yaxşı, imkanlar yaxşı. İnsanlar da normal dolanırız, çok şükür Allah'a. Məktəblər, bağçalar, yeni-yeni fabrikdir, nəsə də yaxşılaşır ged-gedə şəhərimiz. Heç bir şey. İnanmıram da nəsə dəyişsin bundan sonra. Çox insanlara yaxşılıq edib, xəstələrə kömək eləyib. Şəxsən mənim qardaşım uşağına kömək eləyib. Yaxşı da olub uşaq. Ancaq mənfi şeylər müşahidə edirəm, başqa iş digər dövlətlərə nisbət. Ölkədə dəyişikliyi tam da izah edə bilməyəcəm. Çünki, belə deyim, özüm gənc olaraq tam da bu dəyişiklikləri hiss etməmişəm. Ola bilər, məndən daha yaxşı nəsil üçün nəsə dəyişib, amma gənc nəsil üçün, belə deyim, böyük bir dəyişikliklər hələ hiss etməmişəm. Bunlar Bakı sakinlərinin dedikləri idi. Facebookda da izləyicilərimiz arasında sorğu keçirib soruşmuşuq ki, bir ildə Mehriban Əliyevanın fəaliyyəti necə keçdi? Süphan Abdullayev yazır ki, çox böyük inkişaf var. İşsizlik haqqında məktub yazdım, mənə 200 manatlıq iş təklif olundu. 2 universitet qutarmışam, 4 dil bilirəm. Bahar Abdullayeva yazır, köhnə hamam, köhnə taz. Mübariz Kərim adlı istifadəçi isə yazır ki, xalqa aid olmayan sualları xahiş edirəm xalqa verməyin. Qaldı qiymət verməyə İlham Əliyev hakimiyyəti suğurtalayıb bu təyinatla. Sima Alxasova Aliyeva adlı istifadəçi yazır ki, vəzifəyə keçən kimi Mehman Hüseynova susturdu və bütün saytları bağlatdı.